Türkiyədə evlənən gənclərə dövlət tərəfindən mənzil və cihiz dəstəyi üçün ayrılmış məbləğ artacaq. Mənzil alışı zamanı da dövlətin ayırdığı dəstək məbləğinin 31.149 lirədən 42.425 liraya qədər artacağı bildirilib. 5 ildə 212.125 lira və daha artıq yığım edən şəxslər 42.425 lira ala biləcəklər. Prezident İlham Əliyevin bugün imzaladığı yeni fərmanlarla əlilliyi olan şəxslər və sağlamlıq imkanları məhdud uşaqlarla yanaşı, digər bir sıra kateqoriyalara yönələn müavinətlər də əhəmiyyətli şəkildə artırılıb. Oxu24.com xəbər verir ki, uşağın anadan olmasına görə birdəfəlik müavinət 200 manatdan 300 manata çatdırılıb. Bu müavinət 3 il əvvəlki məbləğlə müqayisədə 2,8 dəfə artırılıb. Uşağın anadan olmasına görə birdəfəlik müavinəti almaq üçün nə etmək lazımdır? Uşağın anadan olmasına görə birdəfəlik müavinətin təyin edilməsi elektron qaydada həyata keçirilir. Uşaq üçün doğum haqqında şəhadətnamə alındığı gündən sonra Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin mərkəzləşdirilmiş elektron informasiya sistemi tərəfindən. Ədliyyə Nazirliyinin müvafiq informasiya sisteminə inteqrasiya şəraitində əldə olunan məlumat əsasında müavinət elektron qaydada təyin olunur. Bunun üçün valideynlərin hər hansı quruma müraciət və sənəd təqdim etmələrinə ehtiyac yoxdur. Birdəfəlik müavinət uşağın anasına təyin edilir və bu barədə həmçinin müavinəti hansı bankdan alacağı barədə valideynə sinif məlumat göndərilir. Daha sonra valideyn şəxsiyyət vəsiqəsini təqdim etməklə müvafiq bankdan müavinəti ala bilir.